Gel. Gel abi. Bunu da vur. Bunu da vur. Al. Oynamıram, yığışdırıq da. İstəmirəm, maraqsızdır. Necə istəmirəm, niyə oynamırsan? Maraqsız da istəmirəm oynamağı. Lan nə maraqsızdır, gün kimi oyun oynayır. Bu da karantindir, bundan başqa nə eləyə bilərik oturub evdə? Gəl bunu çevirək qumarı. Necə yəni qumarı çevirək? Puldan oynayaq da. Məzələnirsən, ilk gün durub puldan qumar oynayacaq burada. Ola puldan 5-10 qəpikdir, məzələnirsən ki, 10 qəpikdən yerdən oynayırıq da. Yox, baxma da, yenə qumardır da ilk gün. Ola sən mənim dostumsan da, biz birbirimizə sıxası deyirik ki, sən mənə tavanı 30 sıxası deyirsən ki, məzələnirsən belə, oynayırıq da, dil xoşluq olsun. Ha, yaxşı. Gələ qarışdır. Böyü qarışdırım. Şimdi kardeşler, kime ne kadar borcum var idi? Bu senin, bu senin, bu senin. Hamıya borcumu verdim, şimdi xahiş edelim, ben paltarlarımı qaytardım. Sen şalvar ver, benim köynəyi ver, əhqablarımı ver zəhmət olmaz. Heç kimə borcum yoxdur, heç kimin mənə borcu yoxdur. Sağ ol. Görüşene dek.